Salam aziz dostlar, hürmetli tamaşaçılar, salam dünyanın en seviyeli ve büyük ailesi olan, en sadakatli ailesi olan Azerbaycan ailesi. Hoş gördük sizi. Dostlar, 118.585 nöfərdən ibarət çok büyük bir aile olmuş bugün. Yeni koşulanlara hoş geldin deyirəm ve her birinizi təbrik edirəm. Bu uğurdursa büyük uğurdu. Biz bilirsiniz daha hansı zulmün hesabına bu insanları buraya cəlb edirik. Gece gündüz çalışırıq ve tabii ki her birinizin de bu işte çok büyük zahmeti var ve her birinizde ben minnettarım. Dostlar, Respublikamızda olduqca ciddi hadiseler cereyan etmektedir. Onlardan ikisi son vaxtla bilirsiniz. Üçü belə deyək. Üçü daha çok dikkati cəlb edir. Onlardan birincisi ve ikincisi Qubad İbadoğlu'nun ve Hürriyet'in aparıcısı Vüqar Məmmədovun, eləcə də onunla beraber Elnur Məmmədov polkovnikin həbsi, üçüncüsü isə güya generalların rütbədən məhrum edilməsi, generallar haqqında İlham Əliyevin qəbul etdiyi qərarlar müxtəlif saytlarda gen bol belə reklam olunur. Sanki İlham Əliyevin işlənməsi ilə bağlı belə bir görüntü yaratmağa çalışır, görə ki, nəsə ciddi kişilər görür. Eləcə də son vaxtlar hamımızın diqqətini cəlb edən növbəti bir qazi intihar oldu. Biz dövlət və millət olaraq qazilərimizə sahib çıxmalıyıq. Siz görürsünüz ki, dövlət, bugünkü hakimiyyət qətiyyən öz vəzifələrini icra etmək fikrində deyil. Ona görə də lütfən bu arada millet olarak, halk olarak düşünməliyik. Biz qazilərimizlə indi ki, dövlət məşğul olmursa, o demək deyil ki, dola buraxmalıyıq başlı başına. Bunların yaşadığı bələdiyələr var, kəndlər var, şəhərlər var, məhəllələr var. Bunların tayfasında qohum qardaşı var. Yığışmaq lazımdır, toparlanmaq lazımdır. Bunlarla məşğul olmaq lazımdır. Onların müalicəsi üçün, rehabilitasiyası üçün lazımsa pul yığmaq, dəstək vermək, aparmağa gətirmək, onların xidmətində durmaq lazımdır. Bu bizim milli vəzifəmizdir. Hər birinizin və birimizin şərəf vəzifəsidir. Ona görə də mən sizdən çox xahiş edirəm bu məsələyə diqqət edək. Qubad İbadoğlu ilə Vüqar Məmmədovun həbsi ilə bağlı isə mən açıq deyirəm ki, burada bu adamın hər ikisinin həbsi olduqca qanuna uyğundur. Yəni o mövcud qanunlardan söhbət getmir ha. Proseslərin qanuna uyğunluğuna mən nəzərdə tuturam. Ona görə ki, mən hələ 2018-ci ildə Qubad İbadoğlu'nu dəvət edəndə Azərfilm efiri vasitəsilə ki, kişilər gəlin oturun birləşək, mübarizə aparaq, xalq hərəkatını fəallaşdıraq, xalqımızı fəallaşdıraq, rejimi dəyişdirək, Qubad İbadoğlu açıq şəkildə qaçdı bizim efirdən. Niyə? Bu günlərdə bəlli deyil. Getdi öz üçün bir növbəti bir televiz açdı. Biz adlı bir platforma yarattı. Oturdu oradan kimin reklam elədi? İlham İsmail'i ve tərtər cinayetində iştirakçılara dəstək verən bəzi adamlarından əməkdaşlıq elədi. Siz nə istəyirsiniz ki, bu dövrə çoxdur? Cəmiyyəti siz özünüz çaşdırırsınız, cəmiyyəti aldadırsınız, cəmiyyətə yanlış mesajlar verirsiniz. Sonra da həbs olunur, deyir, ay, niyə həbs olundu? Həbs olunmalısında. Belə də olmalıdır ki. Ya Vüqar Məmmədov. Vüqar Məmmədov hürriyyətdə oturub, ona buna böhtan atanda, sən bilmirsən ki, sənin ilk özünü ictimai hürmətdən salıb, sonra sən tutub o soğutalığa içəriyə. Bu iki həbs dostlar, hamımıza dərs olmalıdır. Hamıya. Təbii ki, həbsin ikisi də qanunsuzdur. Qubad İbadoğlu'nun da həbsi qanunsuzdur. Vəhşilikdir. Xalqa, millətə meydan oxumaqdır. Vüqar Məmmədovun da. Vüqar Məmmədov bir sənə də həbs eləyiblər. Elin Məmmədovdan bir yerdə. Baş prokuror özü 200 bin dollar. Mən bu sözü deyəndə bəzi adamlar elə bilər ki, mən böhtən atıram. Ona görə də bunu tez-tez görünür. Bəlkə də hər gün xatırlatmaq lazımdır ki, bu Kamran kimdir? Oldum. Allah məni öldürərdi, boğulum qalardı. Mən ora qafa açmazdım. Mən sizdən bunu xahiş eləməzdim və deməzdim ki, bunu adamlara verin, mənim oğlumuşa götürsün. Və deməzdim ki, bunu adamlara verin, mənim oğlumuşa götürsün. Ki, bunu adamlara verin, mənim oğlumuşa götürsün. Eşidirsiniz dostlar.
200 min dollar rüşvət alan adam bu günləri əvəzinin adını 20 min dollar görə bilim almaqda ya 8 min manat almaqda iddiam edir tutur. Ya Vüqar Məmmədovu aparır həbs eləyir ki, sən demə Vüqar Məmmədov nə edibdi? Vüqar Məmmədov Müdafiə Nazirliyində törədilmiş cinayətlər barəsində Elnur Məmmədovun dediklərinin efirə getməsinin qarşısını alıb. Sən demə Dövlət Azərbaycan Nikah Hakimiyyəti efirə getməsi məsləhət bilinməyən hansısa məlumatların siyasi haqqında qanun qəbul edir. Mən xəbərim yox şəxsən bir hüquqşünas kimi. Mən bilirəm ki, dövlət sirri haqqında qanun var, orada yazılıb ki, dövlət və hərbi sirri yaymaq olmaz, onu yaymaq məsuliyyət daşıyır və s. Onu da məsuliyyəti kim daşıyır? O sirrə sahib olanlar. Əgər sən mənə bir hər hansı məlumat vermirsənsə, təbii söhbət məndən getmir, ha, ümumiyyətlə jurnalistlərədir mən deyirəm. O adamlar, Vüqar Məmmədov faktik olaraq bloger kimi, bir jurnalist kimi fəaliyyət göstərir, televiziya aparıcısı kimi fəaliyyət göstərir. Sən əgər ona bir məlumat vermirsənsə, o bilə bilməz ki, o bu dövlət sirridir, nə bilim, hərbi sirridir, onu yaymaqda tam sərbəstdir. O məlumatın yayılmasında məsuliyyəti daşıyan, o məlumata sahib olan adamdır, o məlumatı qorumalı olan adamdır, gizliliyini təmin etməli olan adamdır. Sən məlumatı vermirsən, yaymırsan da bu nə gizli qaldı ki? Mən onu verim ifirə. Mən nə bilim ki, o gizlidir, açıqdır, sirdir, nə deyim? Mən nə bilim, ona da bilim mən onu. Əslən vətənlər, nə baş verir istəyirəm, xalq bunun fərqində olsun. Quba Dibadoğlu professordur, alimdir. İndi deyirlər İngiltərədə ya haradasa hansı universitetdə dərs deyir iqtisadiyyatdan. Haradasa fond yaradır. Yeri gəlmişəm bir şey deyim. Mən onun deyəsən qızının adından belə bir müsahibə yaymışdı. Dostlar, çalışın heç bak yalan danışmayın. Ya bilmədiyiniz şey danışmayın. Anlamadığınız şey danışmayın. Çünki doğrulara da şübhəsi yaradırsınız. Quba Dibadoğlu'nun neyse kızı böyle bir müsahibə veribdi ki, güya Quba Dibadoğlu bir fond açıb, tələbələrə yardım fondu. Niye tutublar, sualına cevap verenler izah edirlər. Güya Quba Dibadoğlu tutub İlham Əliyevin uğurladığı pulların, nə bilim, Azərbaycandan uğurlamış pulların dalınca onları verib məhkəmiyə müsaadə edib getirəcəkdir həmin o tələbələrin fonduna. Ona görə bu tutublar. Danışanda bir ağzudan çıxan qulağız duysun, görün dediyinizin bir mənası var, başa düşürüz yoxsa yox. Quba Dibadoğlu kimdir ki fond yarada və Azərbaycan dövlətindən uğurlamış pulu İngiltərə məhkəməsi ala verə falan kəsə. Belə dünyada məhkəmə yoxdur kişilər. Mənim pulum müsadə olunubsa, sənə vermək üçün, hansısa fonda vermək üçün müsadə olunmur ki? O da iddiaçı var, o da şikayətçi var, dövlət var, pulun sahibi var, pulun təyinatı var. Dünyanın heç bir məhkəməsi Azərbaycandan uğurlanmış pulu tutub hansısa xaricdə onun fonda verə bilməz. Qətiyyən. Bir şey bunu bilən biləri bilir. O başqa məsələ ki, məsələn, Avropa Məhkəməsinin biləsi belə bir prezidentlər də var. Avropa Məhkəməsinin qərarı ilə Azərbaycan dövləti hansısa Azərbaycan vətəndaşına müəyyən məbləğ pul ödəməlidir. Azərbaycan dövləti bunu eləmir. Yəni, Avropa Məhkəməsinin qərarını yerinə yetirmir. Onda nə olur? Onda həmin adam ya özü ya bir vəkil vasitəsilə Azərbaycan dövlətinin xaricdə olan əmlakçıları üzrə həbs qoydurur, satdırır, pul götürür. Yəni bu işlə məşğul olan və bundan da yaxşı pul qazanan vəkillər var Avropada. Amma ta İngiltərə məhkəməsi nə bilim İlham Əliyev uğurlanmış pulun tutub verəcəkdir Quba Dibadoğlu'nun tələbə fonduna. Bu belə gülünc şeylər danışıb Quba Dibadoğlu'nun haqqında olan həqiqətləri də şübhə altına almayın. Dostlar, Quba Dibadoğlu haqqında olan həqiqətə də nədən ibarətdir? Quba Dibadoğlu saxta pul kəsməyib və kəsə də bilməz. İstifadə eləmək, istifadə eləməz. Ona görə ki, bu adamın ona ehtiyacı yoxdur. Allah adama savad verir, adam gedir, savadını satır, biliyini satır, pul qazanır. Amma bu hakimiyyət niyə Quba Dibadoğlu bu qədərdə belə əxlaqsız formada həyat yoldaşına qarşı, özündən qarşı belə alçaqcasına davranır. O Quba Dibadoğlu'ya göre deyir ki, ben 50 dəfə, 1000 dəfə demişim, yine deyəcəm. Bu sənə meydan oxumaqdır, bu sənə xox gəlməkdir. Vüqar Məmmədov günün günorta vaxtı, heç bir cinayət törətməyə. Vüqarın en böyük cinayəti mənə böhtan atmağı idi.
Vüqar ən böyük cinayəti, son bütün həyatı bu bəlkə də elədi. Ən böyük cinayət mənə Siyavuş Nuruzova kiməsə adam öldürməkdə böhtən atmaq idi. Sağ olsun, çıxdı özləri, bildi ki, bu sadə məsələ. Vüqar Məmmədov neyir? Vüqar Məmmədov Azərbaycan xalqının pozuna hüquqları ilə bağlı məlumat yayır. Hə, xoşuza gəlmir. Bunu deyir ki, xoşumuza gəlmədiyinə görə bu nəbs eləmişik. Yoxsa, ay nə bilim, qanunu qadağan edilən informasiyanın yayılması, nə. Anlamadım. Nə vaxtdan Müdafiə Naziri Zakir Həsənovun törətdiyi cinayətlər Azərbaycan dövlətində dövlət sirri hesab edilməyə başlayıb? Nə vaxtdan? Nə vaxtdan Azərbaycan ordusunda törədilən yeyintilər, cinayətlər mətbuatda yayılması bu qadağan olub? Hansı qanuna qadar olub? Deyin bizə belə də. Dostlar, bunu ona görə eləyirlər ki, görün ha, deməli, Vüqar Məmmədova öncə şərait yaradırlar, reklam olunur. Deyir, danışır, asır, kəsir. İləm Əliyevin arvadından başqa hamını yıxıb sürür. Xalq da sevə-sevə baxır. Görün, qaldırırlar müəyyən səviyyə. Adam öz əhməti ilə bunu eləyir, ha? Sadəcə mani olmurlar bir müddət. Qalxır, birdən on diliyle özünü birinci vururlar. Çıxı Qurban Məmmədovun haqqında ağzı gələn danışır. Özünü hümmətdən sağlar. Sonra tutulur, basırlar içəriyə. Sənə mesaj verirlər ki, bax ha, bacı, sənin sevə-sevə izlədiyin, dəstək verir, inandığın bu aparıcını, bax, mən belə qanunsa tutarım, şəhəriyərim qorayım içəriyə. Sənə mesaj de bu. Vüqar Məmmədova yox. Vüqar Məmmədova bir ay olmaz. Lan 15 il olsun. Oturup çıxacaq oradan. Vüqar Məmmədova qarşı qədər tutulanlar, nə də ondan sonra tutulacaq adamlar, nə Vüqardan əski kişidirlər, nə də artıq kişidirlər. Eləcə də Quba İbadoğlu. Quba İbadoğlu ona qədər həbs olunan heç bir ziyaldan əski və artıq deyil. Növbət Azərbaycan vətəndaşıdır. Bundan sonra da belə davam edəcəksə, sən xalq olaraq özü belə paracaqsınız, bundan sonra Qubatlar həbs olunub böhtərə məruz olacaq ki. Bu sənə meydan oxumaqdır. İləm Əliyev həyatsızlıq eləyir, açıq şəkildə. Özü elə həyatsızlıq eləyir ki, bu həyatsızlığı ilə sən qorxutmağa çalışır. İstəyirəm bunu biləsən sən. Həyatsızlığa bir baxın, dostlar, bununla böyük nə həyatsızlıq ola bilər? Mən oldum. Allah məni öldürərdi, boğulum qalardı. Mən ora qafa açmazdım, mən sizdən bunu xahiş eləməzdim və deməzdim ki, bunu adamlara verin, mənim oğlumuşa götürsün. Vətəndaş deyir ki, mən sənə rüşvət vermişim, əlinə qeybin üzünə deyir. O söhbətdə də bilirsiniz də, söhbət gedir, bəs Kamran Əliyevdən. Deyin, mən sənə rüşvət vermişəm, pul vermişəm. Dəradırdıq eləyib, məndən pul qopatmısınız. Apabı 200 min yemirsən Kamran Əliyevdən. Bunu bütün dünya işidir. Həyatsızlığa bir baxın, nə adam özü abır həyatsı var ki, istifa verə. Nə də İləm Əliyevin qeyriyyəti, ləyəqəti çatır ki, sağlı prokurorca görünmür, bu nə məsələdir belə? Yazar zəni, rədə o burada. Yox, İləm Əliyev ağıllı başlı mənim xalqıma qarşı düşmənçilik edir. Lotudur, banditdir adam. Adam terrorçudur, quldurdur. İlham Əliyev terrorçudur, mənə milləti bu terror eləyir. Başa düşünsünüz bunu. Bunu hər bir Azərbaycan anlamalıdır. Bir millətin ziyarəti, təbii ki, deyə bilərsə, ya Qurban Məmmədov, bu Quba İbadoğlu'nun həbsi nədir ki, məsələn, Leylə Yunusa qarşı olanların yanında? Leylə Yunusu kişinin nəzarətində tualetə oturdular. Kişi polisinin nəzarətində oturdular tualetdə. Tobi Yaqubun qızını həbs elədilər. Halbuki həbsi ehtiyac yox idi. Ehtiyac da yox idi. Amma Tobi Yaqubun qızı olduğuna görə həbs elədilər. Avtoqəza törədibdi. Ay millət, bir şey başa düşünsünüz. Azərbaycanda elə hərəkətlər edilir ki, yəni bu istənilən bir millət dövlətdə bu şey baş versəydi, o millət həmin gün hakimiyyəti it kimi qovardı. Daşın daşı da qoymazdı. Bizdə o şey olmur hələlik. Niyə? Onun səbəbləri var, yolları, mexanizmi var, o barədə danışacaq ayrıcana.